Salam əziz şagirdlər. Bugün biz Çınar aylıq sınaq testlərinin 4-cü sinif üzrə ingilis dilisini edəcəyik. Onu da deyim ki, bu noyabr sınağıdır. Yəni noyabr ayı da daxil olmaqla keçdiklərinizə aid mövzular var içində və təkcə ingilis dili yox, Azərbaycan dili, oxuyub anlama, riyaziyyat, məntiq, həyat bilgisi də var həmçinin. Əgər sınağa siz də sahib olmaq istəsəz, mənə WhatsApp, Facebook və Instagram ünvanlarına yaza bilərsiniz. Mən sizə sınağı PDF formasında göndərəcəyəm. İndi isə keçək sınağa. Uşaqlar, sınağa başlamadan öncə videonu bəyənib kanala abunə olmağı unutmayın. Gəlin suallarımıza başlayaq. 61-ci sual. Choose the incorrect variant according to the picture. Şəklə əsasən səhv variantı seçirik. Bir daha bu incorrect sözünün altından xətt çəkirəm. Baxın uşaqlar, incorrect. Incorrect yanlış, səhv deməkdir. Yəni şəklə əsasən hansı uyğun deyilsə, səhvdirsə onu götürəcəyik biz. There are two books on the table. Masanın üstündə iki kitab vardır. Baxağın, bir və iki. Bəli, bu variant doğrudur. Bizə isə nə lazımdır? Bizə yanlış variant lazımdır. İndi B variantına baxaq. There is a pencil on the table. Masanın üstündə bir karandaş vardır. Uşaqlar, masanın üstündəki karandaşdır yoxsa qələm? Bəli, yəni pencil deyil, pendir masanın üstündə. Elə doğru cavab yəqin ki, bu olacaq. Yəni yanlış olan cümlə bu olacaq. Digər variantlara da baxaq yenə də. There is a computer on the table. Masanın üstündə bir kompüter vardır. Bəli, bir kompüter vardır. Yəni bu da doğrudur. D variantı. There is a pen on the table. Masanın üstündə bir qələm vardır. Bəli, qələm də buradadır. Deməli, elə doğru cavab B variantıdır. 62-ci sual. Choose a correct answer. Doğru cavabı seçirik. Correct sözünün altına xətt çəkirik. Correct doğru, düzgün cavabı seçmək deməkdir uşaqlar. Baxırıq. Is there a tree in the schoolyard? Məktəb həyətində bir ağac vardır. Baxın, ağac bir dənədir və təkdə verilib. İndi gəlin buna uyğun cavab seçək. Mən həmişə dediyim, yəni şagirdlərimə də dediyim bir söz var. Uşaqlar, sualı nə ilə veririksə? Cavabı da ona uyğun alırıq. Yəni, inkar və ya təsdiqdə olmasın əhəmiyyəti yoxdur. Sualı izlən verirsə, cavabı da izlən alırıq. Əgər biz sualı arna versəydik, cavabı da arna alacaq. Yəni, indi baxaq. Deyir ki, məktəbli həyətində bir ağac vardır. Cavablara baxaq. Yes, there is. Bəli, izlən verilib, izlən də cavabı aldı. Doğrudur, elə doğru cavab da A variantıdır. Amma yenə o birlərə də baxaqın. Baxın, B variantında izlən sual verilib, ardından cavab alıb. Olmaz. C variantında izlən sual verilib, ardından cavab alıb. Olmaz. D variantında yanlış nədir? İzlən alıb. Amma nə olmalıydı? Isn't olmalıydı. No, there isn't. İnkar olanda ikinci tərəfi də inkar olmalıdır mütləq formada. Deməli, doğru cavab A variantı. 63-cü sual. Translate. Tərcümə edirik. Uşaqlar, baxaq cümləmizə. Həyətdə neçə it var? Baxırıq ki, həyətdə və it sözləri daha çox burada var, yəni bizim diqqətimizi çəkən. İndi burada uyğun olmayanları çıxaq. Məsələn, B variantında cats yazılıb. Cats nədir? Pişik. Amma bizə it lazımdır, düzdür mü? B variantını çıxdıq. İndi həyətdə sözünə baxırıq. Həyət nədir uşaqlar? Yard, düzdür. Amma village nədir? Kent. Deməli, bu variantı da çıxdıq. İndi qaldı A və D variantı. Uşaqlar, həyətdə neçə it deyirəmsə, deməli, bu itlər çoxdur. Düzdür mü? Yəni, bir dənə itdən söhbət getmir, cəmlən söhbət gedir. Həmçinin də izlən S, lardan şəkilçisi bir yerdə işlənə bilməz. Yəni, A variantı yanlışdır. Nə üçün? Çünki dogs cəmdədir. Görürsünüz, larlər şəkilçimiz var burada. Amma is təkdədir. Is veririksə əgər feilimizi, xəbərimizi, heç vaxt ismimizi cəmdə işlədə bilmərik. Okey? Amma burada baxın, dogs cəmdədir, are da cəmdədir. Deməli, doğru cavab nədir? D variantı. 64-cü sual. Match. Uyğunlaşdırmaq. Gəlin uşaqlar, şəkillərlə sözlərimizi uyğunlaşdıraq. Potato, kartofdur. Kartof sözünü kartof rəsmi ilə uyğunlaşdırırıq. Bread, çörək. Çörək sözünü çörək rəsmi ilə uyğunlaşdırırıq. Və cheese, pendir. Pendir sözünü də pendir rəsmi ilə uyğunlaşdırırıq. Bəs yaxşı, bu figura, çəkdiyimiz bu figura hansı uyğundur, hansı variant uyğundur? Bəli, doğru cavab A variantıdır. Keçdik növbəti testə.
65-ci sual. Make up a sentence. Cümlə qurur uşaqlar. Cümləmizə nə ilə başlayacağıq? Baxırıq buradakı Z var, R var. Deməli, Zera ilə başlayacağıq. Zera, 4, 1. Zeradan sonra nə gəlməlidir? İsmimiz gəlməlidir. Yəni, books. Bəli, Zera, books. Sonra, bəs sonra nə gəlməlidir? Yer gəlməlidir ki, hardadır kitablar? In my bag. There are books in my bag. 4, 1, 2, 3, 6, 5 variantına uyğun hansıdır? A variantı. Bəli, 4, 1, 2, 3, 6, 5. Doğru cavabımız A variantıdır. 66-cı sual. Choose the correct variant. Düzgün variantı seçilir. Uşaqlar, baxırıq A variantına. There is, yəni vardır, amma təkdədir. Təkdə olduğu üçün özündən sonra gələn isim nə olmalıdır? Təkdə olmalıdır. Amma burada cəmdə verilir. Deməli, A variantı deyil. B variantına baxırıq. Zera. Zeradan sonra isim nə olmalıdır? Cəmdə olmalıdır. Amma burada ismimizi cəmdə verməyiblər. Deməli, B variantı da yanlışdır. C variantına baxırıq. Zera many children. Zera özündən sonra cəmdə olan isim gəlib və many də var. Çoxlu uşaqlar vardır. Harda? In the classroom. Sinif otağında. Uşaqlar, biz bilirik ki, children sözünün təki child yazılır, amma cəmi children formasında yazılır. Ona görə də biz bunu cəmdə götürürük və C variantı doğrudur deyirik. Amma D variantında da səhv nədir, onu da deyə. There is a children. There is-dən sonra gələn isim nə olmalıydı? Tək də olmalıydı, yəni child olmalıydı, in the classroom olmalıydı. Amma burada uşaqlar vardır, amma vardır təkdə yazılıb. Deməli, D variantı da yanlışdır. Doğru cavabımız C variantı. 67-ci sual. Choose the correct variant, düzgün variantı seçirik yenə də. Baxırıq. A cat. E nədir uşaqlar? Hər zaman deyirəm. E və an bərabərdir birə. Yəni, e bir deməkdir. An də bir deməkdir. Birdən sonra larla şəkilçisi gələrmi? Gəlməz, olmaz. Bir kitablar, bir pişiklər deyə bilərəm. Xeyr, bir pişik deyirəm. Deməli, yanlışdır. B variantına baxıram. Mini nədir uşaqlar? Çoxlu deməkdir. Çoxludan sonra gələn isim mütləq nə olmalıdır? Cəm də çoxlu toyuqlar olmalıydı. Deməli, bu da yanlışdır. Üçüncüyə baxırıq. Three sheep. Burada doğru cavabdır. Nə üçün doğru cavabdır? Deyərsiniz, ay müəllim, heç burada S qoymuruq biz, larlər qoymuruq. Amma uşaqlar yadınızdadır, 4-cü sinifin əvvəllərində kitabda keçmişdik ki, şib sözü qaydaya tabi olub, larlər şəkilçisi qəbul eləmir. Şibin təki də, cəmi də elə olduğu kimi yazılır. Sadəcə qarşısında cəmi bildirən bir söz olur. Yəni, eşib desəm bir qoyun, sirişib desəm üç qoyunlar mənasında götürürük. Bəzi isimlər var ki, necə ki, child, children-da olduğu kimi. Onlar S-lə cəmlənmir. Onlar kökündən dəyişir və ya kökündə müəyyən qədər forma saxlayıb, eyni ilə veririk. Yəni, onlar da sadəcə bir qrup isimlərdir. Hamısına aid deyil bunlar. Sadəcə bir qrupdur ki, onları hissə-hissə siz yuxarı sinifləri keçdikcə öyrənəcəksiniz. Deməli, D variantında səhv nədir? 6, yəni 6. 6-dan sonra ağaclar olmalıydı. 6 trees. Amma təkdə verilib. Ona görə də yanlışdır. Doğru cavabımız C variantıdır. Keçdiyi növbəti suallara, burada mətn var. Read the text and answer the questions 68, 70. 68-dən 70-ə qədər olan suallara cavablayırıq, amma mətni oxuduqdan sonra təbii ki. My name is Kenan. Mənim adım Kenandır. I am 10. Mən 10 yaşındayım. I have got a blue bag. Mənim mavi bir çantam var. There are 3 books, 5 notebooks, 2 pens and 2 pencils in my bag. Mənim çantamın içində 3 kitab, 5 dəftər, 2 qələm və 2 karandaş vardır. This is my school. Bu, mənim məktəbimdir. It is very big. O, çox böyükdür. It has got a big schoolyard. Onun böyük bir həyəti vardır. There are 16 trees, many flowers in the schoolyard. Orada 16 ağac, çoxlu gül çiçəklər var məktəbli həyətində. There are many students in the school. Məktəbdə çoxlu şagirdlər
Vardır. My classroom is very big and clean. Mənim sinif otağım çox böyük və təmizdir. There are 18 students in my classroom. Mənim sinifimdə 18 şagird vardır. I love my school. Mən məktəbimi sevirəm. Deməli, uşaqlar, indi davam edirik suallarımızla. 68-ci suala baxırıq birinci. Which is Kenan's bag? Kenan'ın çantası hansıdır? Gəlin bir daha mətnə dönək. Mətnə döndük. Baxırıq Kenan'ın çantası hansıdır? I have got a blue bag. Mənim mavi çantam var. Deməli, Kenan'ın çantası nə rəngdədir? Bəli, doğrudur. Mavi, yəni doğru cavab C variantıdır. Keçdik 69-cu suala. What aren't there in Kenan's bag? Kenan'ın çantasında nə yoxdur uşaqlar? Burada diqqət eləyək. Nə yoxdur? Are not, yoxdur. Onun çantasında kitablar var idi mi? Var idi, bəli. Baxırıq, baxın, cavablarımıza da baxırıq. Three books. Bəs yaxşı, dəftərlər var idi mi? Var idi, five notebooks. 5 dənə dəftər var idi. Bəs yaxşı, pencils. Karandaşlar var idi mi? Bəli, two pencils var idi. Amma xətkeş, xətkeş var idi mi? Xeyr, xətkeş yox idi. Deməli, doğru cavab D variantıdır uşaqlar. B, A, C deyil. Doğru cavab B, D variantıdır. Keçdik 70-ci sonuncu suala. Choose a correct variant. Düzgün variantı seçirik yenə də. There are 18 students in Kenan's school. Kenan'ın məktəbində 18 şagird var. Kenan'ın məktəbində 18 şagird var uşaqlar. Yoxsa sinifində 18 şagird var. Cümləyə baxırıq. There are 18 students in my classroom. Bəli, sinifində 18 şagird var. Amma məktəbində many students, yəni çoxlu şagirdlər var. Deməli, A variantı doğru deyil. B variantına baxırıq. There are 16 flowers in the schoolyard. Məktəbli həyətində 16 gül vardır. Baxaq, nə yazıb? There are 16 trees. 16 ağac vardır. Deməli, bu da yanlışdır. 16 gül yox, 16 ağac vardır. Sonra C variantına baxırıq. There are 18 students in the Kenan's classroom. Kenan'ın sinif otağında 18 şagird vardır. Bəli, bu doğru cavabdır. Çünki biz dedik ki, Kenan'ın sinifində 18 şagird vardır. D variantı. There are 16 trees in the classroom. Sinif otağında 16 ağac vardır. Uşaqlar, 16 ağac harda vardır? Məktəb həyətində vardır. Məktəb sinif otağında deyil. Məktəb həyatında olduğu üçün D variantı da yanlışdır. Doğru cavab C variantıdır. Və bununla da testlərimiz bu qədər. Uşaqlar, növbəti ayın sınaq testlərində görüşənə dək. Goodbye, have a nice day.